Avqustun 7-sində Azərbaycan Respublikasına rəsmi səfərə gələn İran İslam Respublikasının prezidenti Həsən Ruhani rəsmi qarşılama mərasimi olub. Fəxri Qaravul dəstəsinin rəisi Azərbaycan prezidenti İlham Əliyevə raport verdi. Cənab Azərbaycan Respublikasının prezidenti, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Baş Komandanı, İran İslam Respublikası prezidentinin Azərbaycan Respublikasına gəlməyə münasibəti ilə Fəxri Qaravulçu, Qaravul rəisi Mahir Quliyev. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev İran İslam Respublikasının prezidenti Həsən Ruhani qarşıladı. Qaravul Farağat, öndən qarşılamaq üçün. Qarava, al! Fəxri Qaravul dəstəsinin rəisi İran prezidentinə raport verdi. Cənab İran İslam Respublikasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaravul düzülür. Qaravul rəisi Mahir Quliyev. İranın və Azərbaycanın dövlət himnləri səsləndi. Prezident İlham Əliyev və Prezident Həsən Ruhani Fəxri Qaravul dəstəsinin qarşısından keçdilər. Salam əskər. Azərbaycanın dövlət və hökumət nümayəndələri Prezident Həsən Ruhaniyə, İran nümayəndə heyətinin üzvləri Prezident İlham Əliyevə təqdim olundu.
Fəxri Qaravul dəstəsi hərbi marşın sədaları altında prezidentlərin qarşısından keçdi.